burada. Ne kardeş bak. Bu da buradan partiyi verdi. Burada düşmüştü. Üstü başı bu hamı. Su da orta su gelir. Şifreler kırık kırış ver bu olmuşlar. Yavaş yavaş yapamazsın. Ben de bir kapı gidiyor. Her daha yavrusa. Yavaş vurur biraz. Kanalımıza Tərtər rayon sakini Baloğlan Əliyev müraciət edərək deyir ki, 44 günlük vətən savaşında onların evinə ziyan dəyib. Daha sonra müvafiq komissiya gəlib dəymiş ziyan hesablasa da lazım olan məbləğ ödənilməyib. Şikayətçi bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. O kanalımız vasitəsilə səlahiyyətli qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Tərtər rayonunda geldiler bu dövüşdən sonra bizim bu evlere bakış geçirdiler. Materialları yazdılar, evde ne değer ziyanı yazdılar. Fövqəladə hallar dəfələrlə bizim eve bakış geçirilir. Ne kadar bize köməkli olmak istəyirsə də Vasif müəllim var burada. Komitənin üzvüdür Şəhər Salmanın. Deyir, mən sizə material verməyəcəm. Mən 20-ci əsrdə, 21-ci əsrdə mən bu evimi palçıqla sıvamışam. O kişi də deyir, mən sizə material verməm. Get kiməsə deyirsə deyir. Prezidentə müraciət eləmişəm. Mervan xanıma müraciət eləmişəm. Fövqəladə hallara demişəm. Baş prokurora məlumat vermişik. Tərtər rayon prokurorluğuna məlumat vermişik. Bütün yerlərə müraciət elədiyimizə baxmayaraq, Vasif müəllim, komitənin nümayəndəsi var burada, Vasif müəllim deyir ki, mən sizə bu materialları verməyəcəm. Ged əlində hara, qəlbidir qora, vermirəm. Mənim materialımı Tərtərdə satır, tikinti materiallarını deyir, mağazinlərin hamısına satır, vermir. Deyir, get harada deyirsən deyir. Mən xahiş edirəm prezidentimizdən, Mehriban xanımdan, hamısından xahiş edirəm, Fövqəladə Hallar Nazirliyinlə. Mənə köməkliyi eləsin, bu kərpicəyimi düzəldim. Burada, ne kardeş bak. Bu da buradan partiyi verdi, burada düşmüştü. Üstü başı bak, hamı. Su da alıqda su gelir. Şifreler kırık kırış ver bu olmuşam. Yavaş yavaş yapamazsın, ben de bir kapı gidiyor. Her daha yavrusa. Yavaş vurur biraz. Merhaba.